Salam, hər vaxtınız xeyir olsun, əziz kanal izləyiciləri. Xırdalan şəhərində 119 avtobus dayanacağından hardasa 150 metr içəridə belə bir üç otaqlı həyət evi satılır. Evin həyəti yoxdur. Sənəd bələdiyyənin qiymət əmlak kağızıdır. Biz hazırda evin içərisindəyik. Gördüyünüz kimi bura 4 daş hündürlüyündə tikilib. Kombi aparatı qoyması yeri var. İsti poldur. Bura sanuzeldir. Bura qonaq otağıdır. Bura uşaq otağıdır. 2 mərtəbəli, mini 2 mərtəbəli 3 otaqlıdır. Bura mətbəxidir. Biz düşürük birinci mərtəbəyə. Bura birinci mərtəbədir. Döşəməsi taxtadır. Gördüyünüz kimi komisyonerləri qoyulub. Pilləkənin altında banka balon qoymaq üçün yer var. 3 otaqdan ibarətdir. Gördüyünüz kimi döşəməsi taxtadır. Qiyməti 46 min manatdır. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.